Xəbərlərin daha çox insan tərəfindən görülməsinə və yayılmasına kömək etmək üçün kanala abunə olmağı, videonu bəyənməyi və mövzular haqqında fikirlərinizi şərhlərdə bildirməyi unutmayın. Son günlərdə uşaq və gənclər arasında kütləvi şəkildə yayılan baş və qarın ağrısı, ürək bulanma, qusma, qızdırma və ishal halları rotaviruslarıdır. Rotaviruslar çox yoluxucu bir xəstəlikdir. Ribonukleyin turşusu daşıyıcısı virusudur. Aran TV bildirir ki, bunu reportu açıqlamasında tibbi elmləri doktoru Profesor Adil Qeybulla bildirib. Onun sözlərinə görə bu virus mövsümü olaraq kütləvi şəkildə yayılır və sonra yoxa çıxır. Virus həddən artıq yoluxucudur. Ağır diareya törədir. Uşaqların bədənin su tutumu az olduğuna görə işğaldan sonra bədən susuzlaşır və onlar adətən xəstəxanaya susuzlaşmış bədənlə daxil olurlar. Adil Qeybulla vurğulayıb ki, virus daha çox infeksion xəstəliklərin göstəriciləri ilə müşahidə olunur. Bu virusu zəhərlənmə və qida toksik infeksiyaları ilə qarışdırmaq olmaz. Çünki bu infeksiyalar adətən nadirən olur. Hazırda geniş yayılan virus isə fərqli qida yeyən şəxslər arasında müşahidə edilir. Professor qeyd edib ki, bu kimi hallarda ilkin tibbi yardım olaraq valideynlər uşaqlara apteklərdə satılan rehidron duzunun həll olunmuş formada verməlidir ki, onlarda su maddəsi pozulmasın. Daha sonra həkimə müraciət etmək lazımdır.